İşğal dövründə erməni vandallarının dağıtdığı İsa bulağı yenidən restavrasiya olunub. Şuşa şəhər Dövlət Qoruğu İdarəsinin əməkdaşı Kərim Kərimli aparılan işlərdə milli ornamentlərdən istifadəyə önəm verildiyini vurğulayıb. Çox qısa müddətdə İsa bulağı istirahat kompleksi yenidən bərpa edildi. Bax, bu gördüyünüz, görürsünüz, ətrafa baxın. Gördüyünüz bu gözəl binalar inşa edildi. Mövcud olanlar bərpa olundu köhnə ənənələrimiz əsasında. Şuşa şəhərinin tarixi memarlıq sifətinə, surətinə uyğun bir şəkildə bərpa edilib. Burada 4 qonaq evi və böyük bir restoran və zal var. 34 ildir mən bura gəlmirəm. Bura bugün gəlmişəm, özümü çox xoşbaxt hiss edirəm. Çox. Elə bilirəm ki, 25 yaşım var. Elə bilirəm ki, məndə heç bir xəstəlik yoxdur.